başlı perişan. Nedir həsrətinlə dözüm, barışım? Sənsiz körpə qəlbim oldu şanşan. Xiyabanda bayrağa sarılmışam. Şəhid atam, sənsiz çox darıxmışam. Görməmişəm səni tək məğrur mərd ata. Ayrılığım vurdu qəlbə dərd ata. Həyat zalım oldu bizə sərd ata. Sənə layiq olmağa çalışmışam. Şəhid atam, sənsiz çox darıxmışam. Düşmənin sinəsinə çox çəkdin dağlar. Cəhmindən dovşan tək qaçdıqa alçaqlar. Bir də yurdumuza gəlməz bədnahlar. Əskər kimi keşiyində durmuşam. Şəhid atam, sənsiz çox darıxmışam. Vətən sevgisi ilə döyüşə girən, durmadan düşmənin üstə yeriyən, vətənim, namusum, qeyrətim deyən, şərəfdə oğulsan, ərənsən atam, qolundan üç qəlpə yarasın alıb, Allahdan yalanın şəfasını alıb, tökülən qonların qisasını alıb, düşmənə göz dağı verənsən atam, Azərin millətin mərd oğulları, milli ordumuzun o cəsulları, məhv edər düşmənin o saqqalları, Qarabağ xəbərin verəsən.